Azərbaycanın İrandakı səfirliyinə silahlı hücum olub. Bunu bütün kütləvi informasiya vasitələri qeyd elədi. Hücum zamanı mühafizə xidmətinin rəisi Orxan Əsgərov dünyasını dəyişib. Mən deyərdim şəhid olub. İki nəfər də yaralıdır. Buradan ölən Orxan Əsgərovun ailəsinə və bütünlükdə Azərbaycan xalqına başsağlığı verirəm və yaralılara da Allah Taala'dan acil şəfalar Allah'tan təmənna edirəm. Allah Taala bütünlükdə hər kimin nə hilələri varsa, nə məkirləri varsa Allah Taala o məkirləri, o hilələri öz başlarında çatdatsın. Amin.